Son vaxtlar havaların quraq keçməsi ciddi ekoloji problemlərə yol açıb. Belə ki, isti havalar İranda Urmiya gölünün quruma sürətini artırıb. Bu isə həmin ərazidə yaşayan 15 milyon insanın həyatı üçün böyük təhlükə yaradır. İranın Qərbi Azərbaycan əyalətində yerləşən Urmiya gölü tamamilə qurumaq təhlükəsi ilə üzləşib. Dünyanın ən böyük duz göllərindən biri olan su hövzəsinin qurumasına əsas səbəb havaların həddindən çox quraq keçməsidir. 2013-cü ildən etibarən rəsmi Tehran gölün bərpa edilməsi üçün 10 illik layihə hazırlasa da, artıq su sahəsinin 90%-ni itirən Urmiya gölü əlavə tədbirlərin görülməsini tələb edir. Bu məqsədlə İran hökuməti digər mənbələrin hesabına gölün suyunu artırmaq məqsədi ilə kanallar inşa edib. 36 kilometr uzunluğunda tunel qazdıq. Bundan əlavə 11 kilometrlik kanallar tikdik. Layihənin əsas məqsədi müxtəlif su hövzələrindən istifadə etməklə Urmiya gölünə ildə 600 milyon kubmetr su axıtmaqdır. Gölün quruma təhlükəsi ilə üzləşməsi öz növbəsində ətraf mühit və yaşayış üçün də ciddi problemlər yarada bilər. Qərbi Azərbaycan əyalətinin nümayəndəsi bildirib ki, suyun yox olması duz fırtınaları riskini də artıracaq. Göl tamamilə quruyarsa, bundan 6 milyon insan birbaşa zərər görəcək. 15 milyon insan isə dolayısıyla bunun təsirinə məruz qalacaq. Belə ki, gölün quruması duz qasırğalarının artmasına gətirib çıxaracaq. Bu isə həm təbiətə, həm kənd təsərrüfatına, həm də əyalətin bütün həyat şəraitinə ağır zərbə vuracaq. 1998-ci ildən etibarən sürətlə qurumağa başlayan gölün suyu ildə təxminən 1,3 milyard kubmetr azalır. Bu isə 500 kilometr radiusda olan ərazi üçün ciddi ekoloji təhlükə deməkdir.